Çox illər əvvəl yaxın dostu tərəfindən aldadılmışdı Günel. Sonra o zaman o dərin yaralar aldı, etibarı itdi, özünü dəyərsiz və xəyanətə uğramış hiss etdi. Yəni ən yaxın rəfiqəsi aldatmışdı onu, özü də çox pis vəziyyətdə. Yəni ağlı-acılı bir günlər idi. İllər keçsə də Günelin daxilində qəzəb və xatirələr qalırdı. Unudanmırdı bu mövzunu. İlişib qalmışdı orada da nə danışsan, fırlanır, güvənsizlik, etibarsızlıq, birdən yenə eyni şey yaşayaram inancına gəlib çıxarırdı. Hər dəfə dostunun adı belə çəkiləndə içində bir yeni alovlanmış qəzəb yaranırdı. Sanki o köhnə yaralar bir daha açıldı. Onun adını mənim yanımda çəkmə və ya ona uyğun adı da çəkmə yanımda deyirdi. O düşünürdü ki, mən onu bağışlamalıyam, amma unutmayacağam. Bağışlasam belə, seansda belə bunu dedi ki, mən onu bağışlasam da unutmayacağam bu elədiyini. Bir gün terapiya seansında Günel bu hisslərini danışdı mənə. Bağışlamaq istəyirəm, amma yaddaşımda bunu saxlayacağam. Orada indi mövzu necə oldu? Bunu izah elədim ki, bağışlamaq unutmaq deyil.